elə sual verirsən ki, həm çaşdırıcıdır, həm biç sualdır. Bəli, bulvarda siqaret deyirlər ki, təkdə. Ali şovla. Kat. 11 sualım da yadımdan çıxır. Siqaret saxlamasa nə çəkərsən? Siqaret saxlamasa heç çəkmərəm. Onda açıq siqaret tulamağa nə mane olur? Bir hələ ki siqareti satılmağa ona yer mane olur. Qəlyan. Siqaret saxlamasa nə çəkərdim? Şəkil çəkərdim. Heç nə, fikir çəkir, dərd çəkir. Bunlar bizə bəs eləyir. Siqaret satılmasa satılmasa çəkməzmi? Çəkməz. Bir dənə onu satılmağa bəs zamanı. Satılmağıdır da. İstəmirəm kimsə pulsuz qalsın. Yəni qazansın amma. Çay doldurur. Sən də şəkil zətdən, yəqin. Çay doldurur. Rəhamı ondan. Yaxşı sən. Mən Afrikada yaşayan ac uşaqların dərdini çəkərdim. Olmasa da yəqin çəkməzdik. Olmasa yəni protajda varsa yəqin ki çəkirik də. Siqaret çatıbsa harda olsa tapı çəkəcəm. Axeyin ol. Bir var xəlvət çəkəsən, bir var açıq çəkəsən. Açıq yerdə qadağan edirlər. Restorana gedirsən olmaz. Evdə olmaz. Onda siqareti azaldmaqdansa ictimai yerlərin sayını azaldaq. Siqaret çox çəkir. Bəli. Bulvarda siqareti deyirlər ki təkdə. Ali şovlar. Böyük cavan oğlandır. Siqaret çəkən bulvarda nə qarşı? Qoysun cibinə, olmaz axı. Siqaret çəkəmsiniz? Yox, şəkil çəkirəm. Çəkmək olmur axı, bir maraqlı bir an olsun ki çəkim də. Mən bildim ki, bugün hava yaxşı oldu, baba. Qız itlə gedir, yönə maraqlı bir kadırdır. Biz də qoy, biz də görə çəkəmədik. Çəkə bilmədik. Heç nə, nə çəkəcək? Otdan, zatdan çəkərik də. Hansı otdan? Bu da o qoyun nəti ox, yeb çəni çəkəndən də, iri. Ondan doldursan, samandan çəkirsən. Saman. Nə atmazdır siqaret? Yox. İnsan, cavan oğlansan, ümumiyyətlə bu bəladır. Büyüyüb məktəb uşaqlarından tutmuş, düz bulvardakı oturan pensionerlərə qədər. Neynəmək lazımdır ki, o siqareti vapşi yığışdırsınlar. Neynəmək lazımdır, sizə sual verirəm. Nə etmək lazımdır? Hə? Məncə satmamaq lazım. Satmam, onu əgər gətirirlərsə, satışa getməlidir də. Bu biznesdir. Başqa biznes eləmək olmaz. Mütləq gərək siqaretin biznesi olsun. Televizorun pultu evdə kimdə olmalı? Televizorun pultu evdə kişidə kimdə olmalı? Yəni, hamı ona baxmalı. O nəyə baxır hamı? Hələ belə baxım da. Rahatsız ha. Xeyr, xeyr, həmişə məndə olur pult. Mən evdə onda məndə olur. Olmayanda yəni ki, onda olacaq. Ya da televizora kim baxırsa onda olmalıdır da. Ailəm bütün üzvləri evdədir. Bizdə işləyən televizor var, anahtar. Hələyə bir pul tikir. Ata da. Nəyə baxır? Deyim, nəyə baxır? Nəyə baxır? O deməyədi, amma başqa. Kinoya. Kişi evin reisi isə komandada onda olmaz. O nəyə baxırsa hamı ona baxır. Hə, hepsi ona baxmalı. Pultə kim yaxınsa da onun olmalı. Bildim, o divanda oturmuşsuz pultda orada, kim tez götürdü? Ha, pis o da, kim tez götürdü onunla. Televizorun pultu evdə ən yaxşı oğlan kimdirsə onda olmalı. Kimdə evdə yaxşı oğlan? Baxır da indi o müəyyənləşdirmək lazımdır. Yəni, kim yaxşı abasnavat edə bilirsə ki, o yaxşı oğlandır. Onda olmalıdır. Papada olmalıdır, səndə olmalıdır. Mənə ya papada olmalıdır, çünki mən televizora baxmam. Heç kimdə. Heç kimdə. İndi hər otaqda bir dənə televizor var. Elə deyilmi? Uşaqların otağında uşaqların televizoru var. Böyüklərin otağında böyüklərin televizoru var. Salonda da ki, obşitir, böyük, bəli, bəli. Ona görə də uşaqlar özlərinin maraqlarına görə baxırlar televizora, böyüklər də ki, axşam üstü öz maraqlarına görə если есть что-то смотреть. Yəni ki, uşaqlarda.
Belə deyir, uşaqlar nəyə baxırsa ona baxırsa. Uşaqlar tabiyyədə, uşaqlar nəyə baxırsa, yəni multikaya televizyon. Kişi normalda, kim normalda. Evim buldu, kişi idarə edirlər. Amma ona baxmalıdır, kişi nəyə kişi baxır. Bəli? Kişi nəyə baxır, ona baxmalıdır. Yox da, soraşıq eləməlidir də, əsas böyük icazə verirsə. Deməli, pul sizdə olur, sonra bir dairəvi masa yığılır, nəyə baxacaq, o müzakirə isə sonra baxır. Bəli, elə də, kim böyük əsas böyük idarə eləməlidir də, əgər icazə verirsə, uşaq da yoldaşıq. Valla mən televizora baxanda pultu həmişə cibimə qoyuram, belə lazım olanda çöyürüm. İndi biliyorsan futbol olur, qalırsan belə, bilmirsən, mən əlbəttə futbola baxırsa alıram, baxıram futbola. Baxın siz də, sonra futbol qutarar, baxansa öz küdü olur. Hakimiyyət sizin əlinizdə. Öz küdü olmalıdır ya. Üçüncü gözümüz olsaydı, harada istəyəcəz olsun? Üçüncü gözüm? Yəqin ki, elə arxada olsa yaxşı olardı herhalde, kim baxır arxada? Üçüncü göz ola bilməz. İnsanın hissiyyatı olmalıdır. Nəyi etsin, nəyi etməsin. Hansı hərəkəti etsin ya etməsin, nəyi desin, deməsin. Arxada. Niyə? Arxan görək. Arxamızda davranışa insanlara başa şey. Belə gəzmək. Çünki arxada bir dənə olmalıdır, arxadan kim zərbə vuranda görüm onu. Olmaz, istəməzdim. İstəməzdim. Yox, istəməzdim. İkisi bəsdir. İkisi bəs edəyəm onu. Deməli, üçüncü gözdənsə elə hissiyyat yaxşıdır. Əlbəttə ki, bəs necə? Hissiyyat mütləq olmalıdır. Görmürsünüz bəs, o boydana, dünyanın nə boydana teritoriyasını vəhşi heyvanlar bürüyüb. Onların necə hissiyyatları var, onlara göz lazım deyil. Onlarda hissiyyat var. Allah ki, nəyə göz verib besinə. Arxada olsa çönüb baxmazdım. Məsəl üçün, nəyə qəşək xanım keçib baxmaq istəyirsə, çönəmdir sana arxaya. Arxada göz olsam, heç çönməyə ehtiyac yox. Elə mən də razıyam onun fikrində. Bir dənə xanıma baxmaq üçün. Biz ancaq xanıma baxmaq üçün. Onlar neçə metrədən hiss edirlər ki, aha, mənim yeməyim var. Kilometrindən yol gedir ki, o yeməyi yesin. Acından ölməsin. Arxada olsa daha yaxşı olardı. Bilərəm arxamda nə var. Kadrda çıxar. Bu da üçüncü gözümdür də mənim. Üçüncü gözüm istəmirəm ola. Üçüncü gözüm olsa burada olacaq da. Ay, kəllə də. Aylə adam. Buradan üç tane görürsün. Ay, sağ olun. Lazımsa şeydir. Üçüncü göz lazım deyil axı. Bizim insana iki göz lazım. Allah sana iki verir. Üçüncü gözü məsləhət etsəydi, Allah verərdi də. Verməyib axı. Ona görə də üçüncü göz başına döndü. İkisi bəsdir. Onu da qoruyaq. Haa, iki gözümüzü qorusaq böyük şeydir. Üçüncü göz lazım deyil. İnsanlara iki dənə göz varsa, bəsdir. Əgər o iki gözü ilə görmürsə, o iş onun öz problemidir. Sağ ol. Yaxşı. Salamat qal. Sağ ol.